Алло, привет. Ты где, ты дома? Скажи, что взять, я скоро буду. Букет цветов, бутылку рома, а ты пока накрой посуду. Я так устал сегодня, боже. Прийти, поесть, уснуть хочу. Ты спросишь, сон тебе дороже? А я с улыбкой промолчу. Да нет, малыш, ты что? Шучу. Я знаю, ты не спишь, ты ждешь. Я скоро буду, я лечу. Тебя увидеть не втерпешь. Алло. Алло, ты что, ты плачешь? Я шучу, ну, успокойся. Ну что опять ты начинаешь? Иди лицо помой. Мойся. Ты знаешь, ты мой самый близкий человек. Я рад тому, что ты со мной. И даже если жить я буду целый век, то эту жизнь прожить хочу с тобой. Ну все, давай, я доезжаю. Сейчас припаркуюсь, поднимусь. Открыть своим ключом, я знаю, чтобы я не видел эту грусть. И вот, стою я у порога. Машину вроде бы закрыл. Но все же есть во мне тревога. Когда ключом я дверь открыл глаза, а это сон. Ты до сих пор живешь во мне. Скажу одно и промолчу. Когда ты снишься мне во сне, я просыпаться не хочу. Hüseyin Mehmetoğlu, hoş gördük. Çok sağ ol Hüseyin, buyur. Akşamımız hayır. Bütün alkışlar sadıkadı bugün inşallah. Sana uğurlar, seni tebrik eylem. Günün hoş ve uğurlu geçsin. Ben bilirim ki bugün gelen dinleyiciler ve tamaşaçılar musiki seven ve musikiye değer veren insanlardı. Sizi de ben alkışlayacağım. Sağ olun ki gelmiş. Çok sağ ol geldiğine göre Hüseyin. Buyur zahmet olmasın. Akşamımız hayır olsun. Bir daha hoş gördüğü her birinizi. Hoş gelmişsiniz. Nihayet ki ayın 25'iydi. Biz bugünü çok gözlüydük. Heyecanlanırdık, hazırlaşırdık. Esas oldu ki hazırız. Ve çok sağ olun ki bizi tek koymadınız. Qohumlar var, dostlar var, tanışlar var, hansılar ki tanış deyirlər. Mustafa Sadıq 1982-ci ildə Bakının Sovetski məhəlləsində dünyaya göz açmışam və yəqin ki yazdığım mahnıların, oxuduğum, ifa etdiyim mahnıların əksəriyyəti məhz Bakı haqqındadır. Mənim uşaqkən hələ şansona çox böyük bir həvəsim var idi. Qulaq asırdım şanson mahnılara və inanmırdım ki, haçansa görəsən onlarla üz-üzə gələ biləcəyim. Rastlaşacağım, bir şəkil çəkdirə biləcəyim. Mən bu günləri çox özümü əxtəbər, xoşbəxt hiss edirəm ki, onlardan bir neçəsi bugün bizimlədir. Və yubatmadan onlardan birini bizim dostumuz, Azərbaycan Respublikasının əməkdar artisti İlqar Sahil bizimlədir bugünləri. Xoş gördük, İlqar. Buyur. Sadıq, təbrik edirəm, sənə uğurlar arzu edirəm, sən mənim dostumsan və sənə sənətdə o ümidə arzularım var, hansı kim olsun, böyük uğurlar arzu edirəm sənə və xalqımızı həmişə öz istedadınla, səsinlə sevindirəsən. Alqışlar, Sadıq Mustafa! İlqar Sahil, yaxşı, Bakının ötən gözəl günlədi, hey, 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 hey.
gözəl günlə bütün həsrət çəkdə. Kubin qasavet dinləri vardı. O köylə dinlər üçün həsrət çəkdə. Bakıdın ötən gözəl günləri vardı. O gözəl günlər üçün həsrət çəkdə. Kubin qasavet dinləri vardı. O köylə dinlər üçün həsrət çəkdə. Darıxmışam sovet deməsi üçün, o kişilərin xırıldı yan sesi üçün. Ən maraqlısı budur ki, ayılqa Bakıda həsrəti Bakıda cəzi üçün. Ən maraqlısı budur ki, ayılqa Bakıda həsrəti Bakıda cəzi üçün. Bakıda həsrəti Bakıda cəzi üçün. Yığışandıq, oturandıq, danışandıq, zər atardıq, çilədik ilə yarışardıq. Mehribandı, kaynaşardı, karışardı. O gözəl günlər üçün həsrət çəkirdi. Yığışardı, oturardı, danışardı. Həmən o günlər üçün həsrət çəkirdi. Uşaqca cavanlığın həsrəti vardı. İndi bu dillər üçün həsrət çəkirəm. O zaman böyük ki hörməti vardı. Həmən o günlər üçün həsrət çəkirəm. O vaxtlara düşəndə Tarqovda xəbər tutdu gəldi Uçaskovda. Çölə mələlərin arası ilə qaçıb olurdu quşdağaya Çadrovda. Çölə mələlərin arası ilə olurdu qışda qaya çadroluda. Olurdu qışda qaya çadroluda. Yığışardı, oturardı, danışardı. Zər atardı, çiləli ilə yarışardı. Mehribandı, qaynaşardı, qarışardı. O gözəl günlər üçün həsrət çəkirəm. Yığışardı, oturardı, danışardı. Həmən o günlər üçün həsrət çəkirəm. İnsana bu dünyada ne lazımdı? Mən hamıya can sağlığı arzu edirəm. En güzel arzu can sağlığıdır. Allah hamıya hamı can sağlığı versin. Hamı salamat olsun inşallah. Buyurun. Can sağlığı gəlir, gəl. Səmimi burax bir tərəfə dünya qəmini ömrünü yaşa xoşbaxt səmimi burax bir tərəfə dünya qəmini can ciğərlərinlə heç gün oyla yalnız can sağlığı gərək insana can ciğərlərinlə heç gün oyla yalnız can sağlığı gərək insana. İlqar mən səni anladım sözündən, sən quşu göydə vurmusan gözündən. Nəyim var şükür bugünün mən yaşa, onsuz heç nə aparmırsan özündən. Nəyim var şükür bugünün mən yaşa, onsuz heç nə aparmırsan özündən. Beş günlü dünyada keyfə bax keyfə, kim gəlib dünyaya
ikinci dəfə Geniş gül olma Həyatda hər an Dünyaya bir dəfə bir Gəlib insan Varlıq əfsanədir Çox ola biyanədir İnsana lazımdır canın sağlığı Varlıq əfsanədir Çox ola biyanədir İnsana lazımdır canın sağlığı Ki dostları çoxdur Həm canı sağlamdır, həm gözü toxdur Yiyib içən insan sənə pislik etməz Onun pislik etməyə vaxtı yoxdur Yiyib içən insan sənə pislik etməz Onun pislik etməyə vaxtı yoxdur Beş günlü dünyada keyfə bax keyfə Kim gəlib dünyaya ikinci dəfə Ye iç gül oyna həyatda hər an Dünyaya bir dəfə bil Gəlib insan varlıq əfsanədir Çox ona biyanədir İnsana lazımdır canın sağlığı Varlıq əfsanədir Çox ona biyanədir İnsana lazımdır canın sağlığı Can sağlığı arzu edirik. Çox sağ olun. Uğurlar arzu edirəm. İlqar Sahil. Bir gözəl alqışlar. Sağlıq Mustafa Aymın və bizim gözəl musiqiçilərimizin şərəfinə. Çox sağ olun İlqar müəllim. Çox sağ olun. Biz İlqar müəllimlə dostluq neçə illərdir münasibətimiz var. Ну, друзья знают об этом. У меня очень много друзей. И в зале сегодня их большинство, друзья мои. Я очень люблю своих друзей. Я ими дорожу, я их ценю. Я знаю, что и они меня любят. Но среди них есть один друг, который любит меня больше всех. Это друг, которого я люблю больше всех. А зовут этого друга мама. Так много песен было спето для всех мам, А для своей хочу исполнить лично сам. Надеюсь, что поймут меня мои друзья, Никто так не дружил, как она и я. Тебе подходит улыбаться, улыбайся, Ты жизни радостной такой же оставайся. Пока я был, пока я есть, пока я буду Свои долги перед тобой я не забуду Тебе огромное спасибо, молодец Ты для нас была и как мать, и как отец Я вырос так, каким меня мечтала видеть Теперь
вздохнуть спокойно можешь наконец. Тебе огромное спасибо, молодец. Ты для нас была и как мать, и как отец. Я вырос так, каким меня мечтала видеть. Теперь вздохнуть спокойно можешь наконец. Ну а теперь вздохнуть спокойно можешь наконец. Жить без тебя я не смогу, ты это знаешь. Меня как ангел от всего оберегаешь. Хоть это день, хоть это ночь, тебе не важно. Пока домой я не приду, не засыпаешь. Нам было трудно, помню дни я наши эти. Родней тебя нет никого на этом свете. Прошли года, хотя давно мы повзрослели. Но для тебя мы до сих пор остались дети. Тебе огромное спасибо, молодец. Ты для нас была и как мать, и как отец. Я вырос так, каким меня мечтала видеть. Теперь вздохнуть спокойно можешь наконец. Тебе огромное спасибо, молодец. Ты для нас была и как мать, и как отец. Я вырос так, каким меня мечтала видеть. Теперь вздохнуть спокойно можешь наконец. Спасибо, молодец. Ты для нас была и как мать, и как отец. Я вырос так, каким меня мечтала видеть. Теперь вздохнуть спокойно можешь наконец. Тебе огромное спасибо, молодец. Ты для нас была и как мать, и как отец. Я вырос так, каким меня мечтала видеть. Теперь вздохнуть спокойно можешь наконец. А теперь вздохнуть спокойно можешь наконец. Спасибо. Спасибо огромное. Дай Бог здоровья всем родителям. Давайте отойдем от грустной темы. Hamımızın yadında da 2000'inci illerin əvvəlində tanınmış kanalların birində tanınmış bir veriliş var idi. O veriliş ki, oradan çox istedadlı gənclərimiz, istedadlı ki, mən qarışıq indi tanınmağıma görə deyirəm. İstedadlı gənclər, istedadlı aktorlar, hansılar ki, bunlar kinolarda rol alırlar, teatrlarda rol alırlar. Amma onların arasında iki dənə mənim tələbəm də var. Alqışlarla... Onları istəyərdim dəvət edəyək. Fərdə Xudaverdiyev, Müşfiq Şahverdiyev bu bizimlədir. Gürür, baxışlar, aha. Mənim meyxanam, yiyən dostlarım. Xoş gəlmişsiniz Müşfiq, xoş gəlmişsiniz Fərdə. Buyurun. Bir. Sadıq, səni təbrik edirik. Çox sağ olun. Sadıq, sevənləri təbrik edirik. Xoş gəlmişsiniz hər biriniz. Bir gözəl, səsli küylü alqış istəyirik bu... Səbəbkarımızın, Sadıq qardaşımızın şərəfinə. Müşfiq, sən də salamla. Mən də bütün qonaqlarımızı salamlayıram. Kulisin arxasında eşitdim, amma tələbələrim sözü biraz xoşum əlmədi, amma danışacaq o barədə. Biraz onda həyəcan var, başa düşkünən də onu da, gəncdir. Əslində, meyxananı kim-kimdən öyrən? Konserdə iki gün qalmış, 5 saat bundan qabağa kimi. Mənə mesaj yazan oğlandı ki, Müşfiq bir dənə qafiyə verə bilərsən bizdə hənəsə deyək. Amma nəyəsə, Sadıq. Konsertdə nə deyim? Sadıq,
həqiqətən çox məsuliyyətlə hazırlaşıb bu konsertə. Tərtibatdan da görürsünüz. Mənə 2-3 gün bundan öncə də dedi ki, bizlə bağlı bir şey qardaşımsan mütləq. Hətta mən səsə qulaq astım da, bilirsiniz də WhatsApp-ı hamının başına aparıb yəni. Buradan qulaq asan deyirsən, yazacam, çıxırsan, qayıdırsan, tam başqa yerə qayıdırsan. Bu həmin adam qalır. Elə bir hal oldu. Sonra sual yazdı mənə ki, cavab verir mənə. Sən nə danışacaqsan orada? Sən meyxana, səni harasa meyxanaya çağıranda sən hazırlaşırsan abi, hazırlaşmırsan. Bir də Sadıq elə bir dostumuzdur ki bizim. Mən tanınmasaydım da bu konsertə gələcəydim. Sadıqla sırf qəlb yoldaşıyıq, qəlb dostuyuq biz neçə illərdir. Sadıq haqqında hazırlaşmağa ehtiyac yoxdur. Bir bağ ki, bir sevgi bağı ki, qəlbdən qəlbədir. Orada hazırlaşmağa, söz üçün nəsə axtarmağa ehtiyac yoxdur. Sadıq bizim birbaşa ürəyimizdir. Sadıq gündəmdə deyil. İstəmir heç gündəmdə də olsun, istəsə olar amma. Sadəcə sakit, öz işi ilə, öz yaradıcılığı ilə məşğul olur. Amma bizdən də çox sevənlərim var, maşallah olsun yəni. Var olun, çox sağ olun. Nə yaxşı ki, gəlmişsiniz, bugün Sadığın yanındasınız. Və bizim tam sərbəst verişimiz vardı, xatırlayırsınızsə. Piyanın imkan vermir, danışayım. Allah, elə bir ki, bir dəqiqə kimisə ağladacam, hemen. Mən demişdim. Hə, istəyirəm, şənliyə fırladım, altta elə gedir, elə gedir. Aparır məni, salır o yollara. Hə, tam sərbəst verişi vardı, 2008. Xatırlayanlarınız varmı, bilmirəm. Amma orada ilk dəfə musiqili meyxana demək qərarına gəldik. Daha doğrusu, Sadıq məsləhət verdi bizə ki, gəlin musiqili eləyək. O vaxta kimi meyxananın arasında musiqi oxumaq falan belə şeylər yoxudur. Və bizə bir qafiyə verdi. Şair üçün ləzzətli meydan gəlib. Qızışmışam gözlərimə qan gəlib. Bunu nostalji olaraq bugün Sadıqın gözəl günündə səsləndirəm. Amma onun başlamamışdan qabaq, mən istəyirəm, Sadıq bilirsən də, həm də gözəl qəzərlər yazır. Bəli. Bilirsən də. Amma həmin ildə bizim üçün o verişdə qəzər də yazmışdı. Mən biraz qabağa gedək, sonrasında biz niyə bu qədər interval saxlayacaq? Mən o qəzəli... Ay, maşallah. Mən o qəzəli indiyə qədər tərcümə elətdirirəm, hələ onun tərcüməsini çıxardan adam yoxdur ortalığa. Hansıydı? Sirəm ona qoy, mən 2007 idi də, həmin o... 2008-də. 8. Belə deyək, bir 15 ilə yaxın keçib üstündən. Qoy bir dənə o qəzəli, bir dənə xaç edəm qardaşlar, bir dənə o qəzəli verin. Sadıqın o yazdığı qəzəl vardı. Sən məndən yarışmada demişdin onu. Bəli, sənə demişdim. Hadi günə. Sadıq qardaşım yazmışdı. Di günə, di günə. Məni kü əndə ikən Rəbbim mədadır görəsən. Qardaş, hələ də məncə qaranlıq deyə bu. Yadıma gəlirən, səs gəlmədi səndə onda oradaqdı. Məni kü əndə ikən Rəbbim mədadır görəsən. De görüm, ay Farda, mən nə dedim, sən başa düşdün görəsən? Vallahi bilə, heç nə başa düşmədim. Ya 15 ildir məndə də eyni şeydir. O vaxt elə bu qəzələ görə uduzdun da sən yanında da. Tərki dünya olacaq, qoy mən həqqə sarı gedim. Nəfəsim çatmadı, Allah, görəsən mən nə dedim? Yəni, belə bir qəzəl, Sadıq yazmışsın, sağ olsun. Günə gün olsun, sağ dedik. Olsun. Sağ ol, günə gün olsun dediklərimi başa düşəsən inşallah. Özün başa düşəndən sonra cəmaat da başa düşəcək. Bugün yollamışam, indi inşallah ərəblər də tərcümə edirlər, onunla tezliklə şey edirlər. Getdik. Şair üçün ləzzətli meydan gəlib, şair üçün ləzzətli meydan gəlib, qızışmışam gözlərimə qan gəlib. Hey, qızışmışam gözlərimə qan gəlib, şair üçün ləzzətli meydan gəlib. Ay kim çağırırmış biki ay can deyir. Oğlum senin derdi ve derman deyir. Oğlum senin derdi ve derman deyir. Tülkü gelip aslana meydan deyir. İlahi çok garibe dövren gelip. Kızışmışam gözlerime kan gelip. Kızışmışam gözlerime kan gelip. Şair için lezzetli meydan gelip. Ben seni görmek istesem hara gelip. Kızışmışam gözlerime kan gelip. Mən müşriqin mafiyasını tanıyıram, açdığı hər qafiyasını tanıyıram, avtobiografiyasını tanıyıram. Əskəriyə kişi gedib ceyran gəlib, əskəriyə kişi gedib ceyran gəlib, gözüşmüşam gözlərimə qan gəlib.
kişi söylesen ne yapayım? Leyli can leyli, bir dayan leyli, düşüp sana meyli, bir dayan leyli. Kızışmışam gözlerim adan gelin, şair için lezzetli meydan gelin. Gel özbi salma yine müşküle, adam gerek sirri atayla böyle. Sen ahı ritki ritki çıkırsan söyle, kızım bu pullar sana oradan gelir. Kızışmışam gözlerim adan gelin. Açık saçık danışmak var. Sen kişi söyledir zaman ben neyim? Şirinme şaşırdım benim kardeşim, kızışmışam gözlerime kan gelip. Harda olup ki yolumu yazmışam, ben bunları gören kimi kızmışam. Süzleyen bu sözleri ben yazmışam, yoksa bu sözler size hardan gelip? Yoksa bu sözler size hardan gelip? Kızışmışam gözlerime kan gelip, kızışmışam gözlerime kan gelip. Her şeyde demirler çay satırda, seni girince almadım ki. Hele kabaktan çoklu toy nişan gelir. Şad günümde üstüme doşan gelir. Her insan bu dövrene insan gelir. Bir denemiş bir gidiki heyvan gelir. Bir denemiş bir gidiki heyvan gelir. Heyvan sen sen. Kızışmışam gözlerime. Ben yazmam ki Sadık yazı bunu. Kızışmışam gözlerime kan gelip. Sadık yazı. Gözlerime kan gelip. Çok sol Ferdan. Çok sol Müşri. Çok sağ olun. İnşallah. Geldiğinize göre müşteri, iştirak edildiğinize göre çok sağ olun. Sana o kadar yaratıcı uğurlar arzu edirəm ki, her il aşağısı iki dənə konsert verəsən. İnşallah. İnşallah. Biz de həmişə sənin yanındayıq, dostun kimi, kardeşin kimi. Uğurlar sürəm, uğurlar olsun. Təşəkkürlər hər birinizə, minnətlərim qalqışlarınız üçün. Fərda Xudaverdiyev, Müşrik Şahverdiyev. Var olun. Çok sağ olun. Yorulmamışıq hələ, təzə başlamışıq. Kardeşler, yorulmamışıq. O gün harici bir şirkete gittim, açığı işle bağlı söhbete gittim. Soruştum iş vaxtı maaş nedir bəs, esas bu sistemde qaqaş nedir bəs. Qaqaş mənlə İngilizce danışdı, mənim hardan olduğumu soruşdu. Dedim alaksi daun please, bilirəm İngilizce təmiz. I am Sadık from Baku, yeah, biz Baku, zidni magu. I am Sadık from Baku, yeah, biz Baku, zidni magu. Doğrudan ya, biz Baku, zidni magu. Çok sağ olun. Dünyanın hansı şehrinde, hansı bir ülkede olsak da, Bakı'da olan rahatçılığı, istiliği heç nə əvəz eləmir. Biz bu yaxınlarda, Müslümanın bu yaxınlarında bir gastro konsert proqramını İsrail'də iştirak edirdi, xayiş edelim İsrail ölkəsində alqışlayaq, çünki 44 günlük müharibədə onlar bizimlə. Dostlarım, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin və orada çox gözəl insanlarla tanış oldum. Это были люди те, когда у них спрашиваешь, откуда вы родом? Они не говорят, мы израильтяне, они говорят, мы бакинцы. И увидев, как они скучают по Баку, я там же, прямо в Израиле, написал песню, а мы еще вернемся. А спел ее наш друг Эльвин Rəcəbov. A mı işə dönəmsə, qəssavçı. Axşamınız xeyir olsun, dəyərli dostlar. Hər birinizi salamlayıram. İlk öncə istərdim, hər birinizə təşəkkürümü bildirirəm ki, bu gözəl tədbiri bizi ilə bir yerdə iştirak edirsiniz və məhz bizi tək qoymursunuz, Sadıq. Sözüm sənədir, sən doğrudan da mən çox xoşbəxtəm ki, sənin kimi bir insanı tanımışam, sənin sənəti və vurğunam, sənin... Ürəyimdə o qədər çox sözlər var ki, nə bilim valla. İnşallah qaqnibud, sledişi raz tərifləyərəm. Mən çox həyəcanlıyam biraz. Zəhmət olmasa musiqimiz gəlsin, sonra imkan olsa biraz danışalım. Oba! Эту песню пою лично, хотя давно я переехал из Баку. Живу в Канаде, все путем и все отлично, но все равно я без Баку жить не могу. Живу в Канаде, все путем и все отлично, но все равно я без Баку жить не могу. А мы еще вернемся и соберемся в кругу бакинцев, водочки напьемся. Нас очень мало.
заберемся, кругу бакиты, водочки напьемся. А нас очень мало, а нас все достало. Мы ждали время, оно настало. За всех бакинцев выпью стоя, прошу поднять бокалы, дамы и господа. Какая разница по нации, ведь кто я? Я был бакинцем и останусь навсегда. Какая разница по нации, ведь кто я? Я был бакинцем и останусь навсегда. А мы еще вернемся и соберемся. Бакинцы, водочки напьемся. Нас очень мало, нас все достало. Мы ждали время, оно настало. Мы еще вернемся и соберемся. В кругу бакинцы, водочки напьемся. Нас очень мало, нас все достало. Мы ждали время. Çok sağ ol geldi. Çok sağ olun. Teşekkürümü bildiririm. Bir tane söz demeştirdim. Haloğlu doğum günün mübarek olsun. Çok sağ olun. Elvin Racaboğlu, Gürültü Algürşal. Biz Elvin'le test test bağ yerinde görüşürüz. Mahnıları hazırlık, musikler ifa edirik ve bu yayın evvelinde böyle bir musiki, böyle bir mahnı yazdım. Onu zahmet olmasa götürürdük ki. Sen gel bunu zahmet olmasa götür. Bağ hakkında bir mahnı yazdık, bir mevzu yazdık. İstiyordum onu ifa edeyim. Hepsi köneme ineli bağla. O yana kaçır, bu yana kaçır uşaklar. Ey bir yok özümüz yerde uzanırız. Esas oldu yer ve yer oldu donarlar. Seher durursam pomidor yumurta, fikirleşirsen ne yiyeyim gün orta. Ben bu istirahetim, ben bu keyfim, değişmerem elli dene kurorta. Öz aramızdı heyftir bağ yeri, şere gitmek istemirsen geri. Öz aramızdı heyftir bağ yeri, şere gitmek istemirsen geri. Saat onun yarısı dəzə çatarsan. Nənə qazet başında durub qışqırır. Abala uzağa üzümə gindən batarsan. Sudan bayra çıxıb tir-tir əsirsən. Qarpız doğrayırsan, çörək kəsirsən. Sağollaşıb çıxıb gedmək istəsən. Buraxmıyırlar elə dil əsirsən. Bax ona görə də başqa cürüdü bağ yeri. Şəhərə qeydmək istəmirsən geri. Ona görə də başqa cürüdür bağ yeri, şəhərə qeydmək istəmirsən geri.
içmek istiyorsan, el ve her ne keşti basıp yiyorsan, isti bu yandan kaşınma bu yandan, azıcık evedin asa batasına giyirsen. Motor harap dur su akır şır haşır, uşak bu yandan ağlıyır zır hazır, komşu bağda konaklık davam ediyor, seher saat altıya can vır halır. Aramızdır eyftir bağ yeri, şehre gidmek istemirsen geri. Öz aramızdır eyftir bağ yeri, şehre gidmek istemirsen geri. Öz aramızdır eyftir bağ yeri, şehre gidmek istemirsen geri. Ama beşe dakika başka cürdü bağ yeri, şehre gidmek istemirsen geri. Bir var talant Rex grubu, bir var talant Rex ensemble, bir de var talantlı dostlarımız. Onların bir sürpriz de var bize, he? Tebriki var. Bravo. Rex grubu, gürültü alkışlarınızla çok sağ olun kardeşler, var olun geldiğimize göre, bugün bizimle bir yerde olduğumuza göre çok sağ olun, var olun. Bu ifadan kabak bağ yeri mahnısı seslendi, o yana kaçır, bu yana kaçır uşaklar. Allah bütün babaları saklasın. Olmayanlara Allah kismet eylesin inşallah ve böylerden çok çok özür istedim. Benim üç oğlum var ama birçok dostlar. Çok sağ olun. Bir çox dostlarımın qız övladları var. Və mən o münasibəti görüb, o fərqliliyi görüb həqiqətən başa düşdüm ki,
qız evladı ilə atanın münasibi tam fərqli olur. Və bu münasibəti görüb qızım adlı bir mahnı yazdım. O mahnını da bizim dostumuz, əzizimiz Nəsimi Məmmədov ifa eləyib. Nəsimi, buyur. Qızım gəlsin. Axşamınız xeyir olsun. Hər bir sağlam bir o gözəl axşamda Sadıq. Çox çox sevinirəm ki, Sadıqdan bir mahnı ifa eləmişəm. Qızım adlanır. Allah bütün balaları qorusun, saxlasın. Çox maraqlı bir tarixçəsi oldu. Bir tədbirlərin birində mənə bu mahnı haqqında dedi. Və mən də özüm də təəccübləndim ki, necə ola bilər ki, mənim üçün ən sevdiyim bir mövzuydu. Yəni, istəyirdim ki, bu mövzu haqqında bir mahnım olsun. Və mənə elə gəlir ki, uğurlu alınıbdır. Mənim repertuarımda olan bu mahnı, qızın mahnısı çox insanlar tərəfindən sevildi. Təşəkkür edirəm buna görə. Sadığın dostluğu haqqında istəyirəm, deyəm ki, çox gözəl dostluğu var və bunu mən yox və bütün dostlar deyə bilər. Buna görə çox sağ ol, təşəkkür edirəm və bu gözəl gündə iştirakıma görə təşəkkür edirəm sənə və mahnımız gəlsin. Nəsimi Məmmədov. Sən demə qız uşağı şeytandı, o atayla çox mehribandı, düşünürdüm həyat oğlandı, qızım oldu indi bildim. Girdim evə qaça qaça oplandı qucağıma, darıxmışam ay papa qışqırdı qulağıma, anası mənim yeməyimi hazırlayan aycan, qızım mənim çay gətirib qoydu qabağıma, anası mənim yeməyimi hazırlayan aycan, qızım mənim çay gətirib qoydu qabağıma. Sən demə qız uşağı şeytandı, bilmirdim o atayla çox mehribandı, bilmirdim düşünürdüm həyat oğlandı, bilmirdim qızım oldu indi bildim. Sən demə qız uşağı şeytandı, bilmirdim o atayla çox mehribandı, bilmirdim düşünürdüm həyat oğlandı, bilmirdim qızım oldu. Təşəkkür edirəm, çox sağ olun. Nəsimi, çox sağ ol gəldiyin üçün, var ol. Nəsimi, var ol.
Любовь – прекрасное чувство, хоть это к детям, хоть это… Любовь бывает вечная. Для меня любовь вечная, то есть это к родине, к семье, к родителям, к друзьям. Но есть еще незабываемая любовь. Я думаю, это у всех, ну, у многих было. Это школьная любовь. Школьная любовь. Я думал, ты моя, я все добился. Ты вышла замуж, у тебя есть дети. А я ведь до сих пор и не женился. У нас с тобой была вторая парта. Дарил цветы я на 8 марта. Но я не знаю, что пошло не так. У нас с тобой не сложилась карта. Вспоминаю, как бы я сейчас туда вернулся бы обратно. Школьная любовь у всех была, я знаю школьную любовь. Я часто вспоминаю, как бы я сейчас туда вернулся бы обратно. Писал твои подсказки, я помню, как твои сияли глазки. Я думал, до конца мы будем вместе, но жалко, в жизни все не так, как в сказке. Я помню, выпускной ты была в белом, но подойти к тебе я был не смелым. Единственное, я тебя люблю. Я взял и на доске написал мелом. Сейчас наступает такой более кульминационный момент нашего концерта. Я приглашу сейчас двух друзей своих близких. Одного приглашу я, а другого с подсказкой вы. Назим Faytonchu bizimledi bugünleri. Gürültü alkışlarımız bizim dostumuz, azizimiz. Nazim Faytonchu bizimledi bugün. Nazim, hoş geldin sen. Ay Nazim, buyur mikrofonda. Akşamınız xeyir olsun, Sadıq. Mən ümumiyyətlə sevinirəm ki, bu günləri
senin benefisinde, yübileyinde iştirak edirəm. Belə deyim də, 40 yaş. Ha? Benim. Deyirəm ki... Hələ kibər deyim işte, Meyxana deyəndən yaş soruşmazdı. Meyxana deyəndən yaş soruşmazdı. Sadıqın büyünləri yübileyidir və büyünləri Sadıq sevənlər büyünləri burada iştirak edirlər. Və biz hamımız günləri sevə-sevə bura gəlmişik. Çünki sənin bu şad günündə, sənin bu sevincli günündə, sənin bu sevincini bölüşdürməyə gəlmişik. Bir sual verim də sənə. İlk hesabatlı. Bəli. Axarıncı olsun. Çox sağ ol. İnşallah. Düşünürəm ki, hər bir sənətkarın borcudur ki, öz pərəstişkarları ilə, öz onu dinləyənləri ilə görüşlər olmalıdır mütəmadi olaraq. Və nə xoş bizim halımıza ki, bugünləri Sadıqın gecəsindəyik, Sadıqın axşamındayıq, Sadıqın bu şad günündəyik. Mən təbrik edirəm sənə. Çox sağ ol, Nazim. Nazim Faytonçu. Təşəkkürlər. Və söz verdiyim kimi ikinci qonağımızı bizim qonaqlarımız tapacaq onu da. Səncə kimi çağıracağım indi mən? Bana tapmasan deyəcəm sənə ya. O aşağı haradadır, o buradadır. Sizcə kimdir? Düzdür, Ceyhun Bakinski bizimlədir bugünləri. Hər vaxtınız xeyir olsun. Mənim bir dənə söz demək istəyirəm. Cəsin Aylə, spasibo vam ogromnaya za brata takova. Nayla xanımı bir ürəkdən alqışlayaq. Sadığın anasıdır. Çox sağ olun. Çox sağ olsun. Uğurların bol olsun Sadıq. Həmişə belə konsertlərə gəlir. Biz bu dostlarla tez-tez yığışırıq, görüşürük, dostluq edirik, oxuyuruq, zarafatlaşırıq və bu dostluqdan irəli gəldi, bu qardaşlıqdan irəli gəldi. Belə bir mahnı yazdım. Brat. Spell your Ceyhun in Nazim. Можно? Он же сказал спасибо вам за брата. Давай про брата. Про брата. Буйрон. Меня все с дедушки назвали моего. Я ведь самый старший внучек у него. Но люблю сильней всех брата своего. Я люблю и маму, я люблю и папу. Но люблю сильней всех гагачка своего. Я дышу тобою, я горжусь тобою. Я везде с тобою, как и ты со мною. Я дышу тобою, я горжусь тобою. Я везде с тобою, как и ты со мною. Говорит, да, я такой. Может быть, и даже слишком молодой. Все, что ты мне скажешь, все, что ты покажешь, я все повторяю следом за тобой. Все, что ты мне скажешь, все, что ты покажешь, я все повторяю следом за тобой. Я мудрей с тобою, я смелей с тобою, я сильней с тобою, как и ты со мною. С тобою, я смелей с тобою, я сильней с тобою, как и ты со мною. Оп!
Jeyon Bakinski. Sadık Mustafayev. Alkışlayak Sadık'ı. Sevgi çetin şeydi ne bilmişsen sen. Bu yaşa kadar seve seve gelmişsen sen. Bu yaşa kadar seve seve gelmişsen sen. Bilmirem o kızda ne görmüşsen sen. Ona halı yaraşır al yanağında. Gönçeler açılır gül dolanında. Gezeydim onu inan eşkili bağında. Onu dokşayız ben de dokşanayım. Gezeydim onu inan eşkili bağında. Onu dokşayız ben de dokşanayım. Uşaqlara mı küsdü? Axı sevib sevinməyin nəyi pisdi? Olmadı ki dostlara da vaxtayı. Bu günləri yığışırıq axşam üstü. Bugün mən görüşə tələsirəm. Yağma yağış, yağma yağış. Bugün mən görüşə tələsirəm. Yağma yağış, yağma yağış. Mənim yarım çoxdan yağır inanmıram yarım gözləyər məni. Əgər yarım vəfalıdır yəqin gözləyər məni. Yağış yağır inanmıram yarım gözləyər məni. Əgər yarım vəfalıdır yəqin gözləyər məni. Yəqin gözləyər məni. Ay, sevgi səndə bək yaradıbdır həvəs. Mən nə desəm düz deyirəm səsmi kəs. Dünən görüşməli düz nə oldu bəs. Gəlmədi o, ay gəlmədi o. Mənim nələr çəkdiyimi bilmədi o. Gəlmədi o, gəlmədi o. Mənim nələr çəkdiyimi bilmədi o. Gün bütün Bakılılarım yığışdı. Hər nəsə bildiyi haqda danışdı. Mənə Bakının hər tərəfi tanışdı. O tin sənindir, bu tin də mənim. Tinlər bizimdir, biz də tinləyik. O tin sənindir, vay vay bu tin də mənim. Tinlər bizimdir, biz də tinləyik. Tinlər olmasa yaşa dolmaruk. Dinler olmasa biz de olmaruk. Onsuz yaşayıp yaşa dolmaruk. Dinler olmasa biz de olmaruk. Onsuz yaşayıp yaşa dolmaruk. Çok sağ olun. Çok sağ olun. Var olun. Nazım, Sadık. Biz sizden sağolaşmırıq. Bir neçen dəqiqədən sonra bir nömrəmizdə olacaq. Mən yola sağ yedim də. Yox, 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 yox. Ceyhun, amma səni yubadacam. У нас Ceyhunum очень много, немного, но есть пару песен, которые дуэты, да, есть. У нас много фотографий. Попури есть, все такое. Но еще одна есть песня, которая... Когда втроем поют это квартет? Трио. Четверг, да? Четверг, а нет. А шестером это суббота. Да, мы... Ceyhun'la bir dostlarımızla bir yerde ifa eləmişik. Hüseyin Xəlil bizləndir. Hüseyin Xəlilov bizləndir. Elşad Kubinka bizimlədir. Эта песня называется «Бакинцо». Если вы помните, наверное, даже клип, да, на гитаре. Хош гәлмисіз, Hüseyin. Elşad, хош гәлмисіз. Buyurun, хош gördük. Allah, axşamınız xeyir olsun. Salamlayıram hər kəsi. Sadıq, çox sağ olun. Sadıq bizim dostumuzdur, əzizimizdir. Biraz geç tanış olsaq da, illərin dostluğu kimi davam edir. Daima xeyirdar sevgisində olasın. Çox sağ olun. Axşamınız xeyir olsun bir daha. Sadıq, təbrik edirəm səni. Çox sağ olun. Həm yubiley konsert, həm yubileyin münasibətinə. Uğurlar gələcək həm həyatında, həm musiqi aləmində. Gürültülü alqışlar səslənsin. Rica edərdik Sadıqa. Təbrik edirəm bir daha.
Eləşək. Sadıq, mən də deyilən təbriklərə qoşuluram. Sağlıqlar yaxşı idi. Yaşa deyirsən, çoxdan da yoxsan. Biz işlərə baş qarışıq. Məsəl salmaçıdır. Ad gün və hazırlaşırdıq. Sadıq Yalıva gəlir rəhmətli Elçinin mahnısına sözlər yazmışdım. Dəyəli yadımdadır. Bəlkə onu oxuyaq. Sözlər yadımızda? Yadımızda. Yadımızda siz oxuyaq. Getdik. Buyurun. Я тоже из Баку. Послушай, что вам расскажу. Расскажу я вам такую бакинскую булатную о том, как вы выросли в Баку. Расскажу я вам такую бакинскую булатную о том, как вы выросли в Баку. Утро играли в домино. Было индийское кино. Ай, жерёлар на 500 грамм, он да бёлерди пополам. Давай поговорим по чесноку. Ай, жерёлар на 500 грамм, он да бёлерди пополам. Давай поговорим по чесноку. Ай, братцы, я тоже из Баку. Послушайте, что вам расскажу. Расскажу я вам такую бакинскую булатную о том, как мы выросли в Баку. Расскажу я вам такую бакинскую булатную о том, как мы выросли в Баку. Кучер севип севиными юлмас. Ага. Да, да, телефон, да, месаж я. Спасибо. Yazılar aşkım bu nedir? Ay brat, I love you nedir? Uzağı diyerdi Tibel Uglu. Yazılar aşkım bu nedir? Ay brat, I love you nedir? Uzağı diyerdi Tibel Uglu. Ay bratsiya tože iz Baku. Послушайте, что вам расскажу. Расскажу я вам такую бакинскую булатную о том, как мы выросли в Баку. Расскажу я вам такую бакинскую булатную о том, как мы выросли в Баку. Участковый был соседом наш. Hürmet ederdi bize kardeş. Harry, Harry. Yaxşı cayınlar çox idi, mərdi məzarlar yox idi. Sən öl elə bil ki, yuxudur bu. Yaxşı cayınlar çox idi, mərdi məzarlar yox idi. Sən öl elə bil ki, yuxudur bu. Ay, bratsiya, тоже из Баку. Послушайте, что вам расскажу. Расскажу я вам такую бакинскую булатную о том, как мы выросли в Баку. Расскажу я вам такую бакинскую булатную о том, как мы выросли в Баку. Ой, никто не бегал за хвостом, я же понимаю тебя, достом. Anıyor güzel günlerimiz, Bakı'da ezel günlerimiz, ya da düşlerden ıskıçayım. Anıyor güzel günlerimiz, Bakı'da ezel günlerimiz, ya da düşlerden ıskıçayım. Ay, братсия, тоже из Баку. Послушайте, что вам расскажу. Расскажу я вам такую бакинскую булатную о том, как мы выросли в Баку. Расскажу я вам такую бакинскую булатную о том, как мы выросли в Баку. О том, как мы выросли в Баку. О том, как мы выросли в Баку. Спасибо. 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 Elşad, çox sağ ol gəldiyinə görə. Ceyhun, sənlə sağollaşmırıq, sən buradasan. Hüseyni, Hüseyin bir neçə proyektlərimizdə bizimlə bir yerdə olub. Uğurlu proyektlərimizdə də bizimlə olub. Və axırıncı bir proyektimiz var idi, qocaldıq biz. Qocaldıq biz. Hüseyin, mən və bizim sənətkar dostumuz Vüqar Abdulov.
Vugar Abdulov. Can. Rusça danışacaksan sana ya plocha vizhu na ruska. Hoş gelmişsiniz hamınızla. Var olasınız. Bu sevgi, bu hürmet, bu kaygı, bu dikkat bizi yaşayamağa, yaratmağa məcbur eləyir. Sadıqla da mən illərin dostuyam və hər zaman düşünürük ki, tamaşaçını həsrətdə qoymaq olmaz. Allah xalqımıza gözəl günlər nəsib eləsin ki, bax, həmişə toylar, bayramlar, xoş günlər olsun ki, biz də yazaq, yaradaq, sizin huzurunuza əli boş gəlməyik. Amin. Русь он не будет. Bugar 35-ci sıradan səni Emin soruşur, tanıyırsan, bax gör. Nə oldu gene? Açıq nədir o? Açıq nədir? Açıqsız görmürəm, Emin salam. Saçın başın ağardı ay qardaş. Cavan vaxtı gül kimi yollandın. Sən də çatırsan mənə day qardaş. Ay sadıq şəkil kimi oğlandın. Sən də çatırsan mənə day qardaş. Maşallah şəkil kimi oğlansan. Ay indikindən iraq olan vaxtı dünyanın her yerini gezirdin sen. Yadımdadır denizde yay vakti. Buradan narginecen üzürdün sen. Hey, sana ele gelmir ki koçaldık biz. Hayatın her lezzetin aldık biz. Marallı günlerimiz oldu seninle. Gör neçe iller yola saldık biz. Kocaldık biz. Hayatın her lezzetin aldık biz. Maralı günlerimiz olup senle. Görüşe ile yola saldık biz. Ben de böyle okuyorum istutta. Kişi de eskerliğe gitti. Gençliğimiz nağıldı kakbukta. Başlamıştı bugün bitti. Gençliğimiz nağıldı kakbutta. Dünen başlamıştı bugün bitti. Bende iki kızdı bir oğlandı. Kızım evlenip bir nevem var. Oğlan da bu yakında nişanlandı. Bu mene çatmak ne helem var. Oğlan bu yakında nişanlandı. Bu mene çatmak ne helem var. Sana ele gelmir ki kocaldık biz. Hayatın her lezzetini aldık biz. Maraklı günlerimiz olup seninle. Gör neçe iller yola saldık biz. Sana ele gelmir ki kocaldık biz. Hayatın her lezzetini aldık biz. Maraklı günlerimiz olup seninle. Gör neçe iller yola saldık biz. Yadıma düştü telebeli illerimiz. Göresen arda dur bu uşaklar. Yarısı bu zalda. İndi de var evde şekillerimiz. Zengileşerdi yarada kabaklar. İndi de var evde şekillerimiz. Zengileşerdi yarada kabaklar. O gün köhne mehleye gitmiştim. Hiç kimi görmedim köhnelerde. Köşümlerde. Hadi hemen mehlede böhmüştüm. Hayır bizim köhne mehlelerde. Mən ki hemen mehlede böhmüştüm. Hayır bizim köhne mehlelerde. Sene ele gelmir ki kocaldık biz. Hayatın her lezzetini aldık biz. Maralı günlerimiz olur seninle. Gör neçe iller yola saldık biz.
sene ele gelmir ki qocaldıq biz. Həyatın hər ləzzətin aldıq biz. Maraqlı günlərimiz olur səylənsizlə. Gör neçə illər yola saldıq biz. Gör neçə illər yola saldıq biz. Gör neçə illər yola saldıq biz. Çox sağ ol. Sən çox sağ ol gəldiyinə görə, iştirakıma görə. Çox sağ ol. Var ol. Amma bu qarı səni bir 3 dəqiqə də yubatsam. Vuqarın çox gözəl bir ifasında sən o vaxt bu kətdə sən o vaxt bu kətdən qatarla getdin. İndi sən də yoxsan, qatar da yoxdu. Dalınca bir qatar durnalar uçdu. Sən gedəndən bəri durnalar da yoxdu. Arxanca bir qatar durnalar uçdu. Sən gedəndən bəri durnalar da yoxdu. Hər il yaz gələndə köçəriz bağa. Çıxardın ağacdan ax tut yırmağa. Hasardan baxardın hey sola sağa. İndi o ağacda hasar da yoxdu. Hasardan baxardın hey sola sağa. İndi o ağacda hasar da yoxdu. Ne günlərdi, ne vaxtlardı. Necə şirin, necə də sevim çağlardı. İstili vardı, doğmalıq vardı. Bir de şahidir ki sevgimi köhnə bağlardı. Ne günlərdi, ne vaxtlardı. Necə şirin, necə də sevimli çağlardı. İstili vardı, doğmalı vardı. Bir de şahidir ki sevgimi köhnə bağlardı. Kənd yerində, şəhər dəbində şortikdə gəzərdin, əlin cibində çiçəklər əkərdin, divar dibində nəm çəkdi, uçuldu, divarda yoxdu. Nərgizlər əkərdin, divar dibində plana düşdü, o divarda yoxdu. Uzun saç kuklana paltar tikərdin. Hər gün sığallayıb saçın hörərdin. Mismarla çınarda şəkil çəkərdin. Qurudu kəstilər çınarda yoxdu. Mismarla çınarda şəkil çəkərdin. Kəsiblər o yazıq çınarda yoxdu. Nə günlər idi, nə vaxtlar idi. Necə şirin, necə də sevimli çağlar idi. İstili var idi, doğmalıq var idi. Bir de şahidir ki sevgime köhnə bağlar idi. Ha nə günlər idi, nə vaxtlar idi. Necə şirin, necə də sevimli çağlar idi. İstili var idi, doğmalıq var idi. Bir de şahidir ki sevgime köhnə bağlar idi. Təndirə çörək yapardım. Bir gün bizdən də gəldin, odun apardın. Axşamlar tavayla tum qovurardın. O tumun dadından heç yerdə yoxdu. Axşamlar çırtaçı tum qovurardın. O tumun dadından heç arda yoxdu. Nə o vaxt bu kətdə kənar var idi. Nə bu asfalt, nə mol bazar var idi. Sanki bir sən bir də vuqar var idi. İndi sən də yoxsan, vuqar da yoxdu. Sanki bir sən bir də vuqar var idi. Siz köçüb gedəndən vuqar da yoxdu. Nə günlər idi, nə vaxtlar idi. Necə şirin, necə də sevimli çağlar idi. İstili var idi, doğmalıq var idi.
Bir de şahidilik sevgime köhnə bağlar idi. Ay nə günlərdi, nə vaxtlar idi. Necə şirin, necə də sevimli çağlar idi. İstilik var idi, doğmalı var idi. Bir de şahidilik sevgime köhnə bağlar idi. Bir de şahidilik sevgime köhnə bağlar idi. Bir de şahidilik sevgime. Sen o vaxt bu kətdən qatarla getdin. Vüqar Əbdülov. Çox sağ ol, Vüqar. Bir daha təbrik edirəm. Çox uzun ömür, can sağlığı, sənət uğurları arz edirəm. Musiqiçi dostlarımıza da təşəkkür edirəm. Çox sağ ol, Vüqar. Təqdim eləmişəm, şu anda. Eləmiş, yadından çıxma. Sağ olun, çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, Vüqar, güclər, yola salırıq. Hər bir şeydə eksprom olur. Hər bir insanın həyatına eksprom bir hadisə baş verir. Bu günlərdə bizimlə bir yerdə eksprom bir hadisə verib. Heç mən bilmirdim sözün açığı gəldi. Təbrik etməyə gəlib, amma mənim borcumdur ki onu təqdim edeyim. Aydınçıq, bizim tanınmış dostumuz. Naş Aydınçıq bizimlədir. Aydınçıq, xoş gəlmişsən. Спасибо. Var ol Aydınçıq. Allah can sağlığı versin. Mən bura sadıq gəlməyə bilməzdim. Çünki yəni bu janr özün bilsən ki, mənə çox doğma bir janrdır və sənin bu uğurları var, mən həmişə izləyirəm. İstəyir YouTube-da, istəyir yəni canlı bir iki kəlmədik olur ki, görüşürük. Çox şad oldum ki, yəni bu konsertə gələ bildim. Yəni özün bilsən yolu keçirsən burdan bura dövüm, gəlməyə bilməzdim. Və inşallah bundan da gözəl konsertləri görək, Allah qoysa, inşallah. Nə? Как, ну, просим, пожалуйста. Mənə də səsim tutulub, amma... Bir az səsim... Yox. Bayat Şiraz, Fadan. Qara dur gözlərin, kaman dur qaşın. Aydınçıq olanda ağramaz başın. Gəl alaq bir yerdə ciquli maşın. Onu canan ilə sürəsən gərək. Onu canan ilə sürəsən gərək. Cavanlığın qədrin biləsən gərək. Onu canan ilə sürəsən gərək. Cavanlığın qədrin biləsən gərək. Cananın əlində var qızıl gülü. O gülün üstündə olar bülbülü. Cananım qəşəkdür, acıdır dili. Acı dillərinə dözəsən gərək. Acı dillərinə dözəsən gərək. Cavanlığın qədrin biləsən gərək. Acı dillərinə dözəsən gərək. Cavanlığın qədrin biləsən gərək. Çox sağ olun. Cavanlığımızın aydınçı. Uşaqlığımızın aydınçı. Спасибо, Moyrudu. Спасибо. Çox sağ olun, Adım Əlim. Var olun. Спасибо. Çox sağ olun. Sözə belə isti qarışladığınıza görə. Bayaq Vüqar Bakı bağları haqqında bir mahnı oxudu. O Bakı mənə daha çox payızı xatırladır. Bəlkə özüm də payızda dünyaya anadan olduğuma görə, göz açdığıma görə. Amma çox mahnılar yazılıb payız haqqında və onlardan ən çox sevdiyim, sevilən mahnı payız gəldi, uçdu getdi, quşlar mahnısıdır. Və bu mahnının mükəmməl ifaçısı, mən ona əmin edirəm. Bizim Pərvin qardaşımızın atası da bizim əmimizdir. Hüseyin Bakılı bizimlədir bu günləri. Hüseyin əmi, haradasınız? Çox xahiş edirəm. Gürültülü alqışlarla Hüseyin əmini dəvət edəyəm. Can! Böyünə böyük, kişiyle kişi, krasav kişi.
Hamımızın akşamımız xeyir olsun. Hamımızı salamlayıram. Bütün sadıq sevərləri. Yəni onun minlərlə, milyonla sevənlərindən biri də mənəm. Çox sağ ol. Yəni ki bu üzvə demək olmasın. Bir nəfər dostum deyirəm ona ki üzvə demək olmasın. Deyir ay Hüseyn, xoş sözün üçün üzvə demək olmasın. Dinən də üzvə. Hər halda xoş sözü üzvə demək daha yaxşıdır. Atalar sözü də deyir üzvə demək olmasın. Sadıq, mən də səni təbrik edirəm. Məndən əvvəlcə, məndən öncə sənin ünvanını deyilən bütün təbrik sözlərinə mən də qoşuluram. Mən də ailəmlə burada iştirak edirəm. Mənə söz verdiyinizə görə təşəkkür edirəm. Borcumuzdur sənə, borcumuzdur. Və elan elədiyin kimi faiz gəldi mahnısını. Can, çox mən üzr istəyirəm sizdən. İndi tərifləmək kimi olmasın. Hərdən mənim adımı yadından çıxardanlar yolda görəndə belə, "A, de faiz gəldi, faiz gəldi, get." Yəni ki, o nöqtəyə nəzərdən çox sağ olun, uşaqları da salamlayıram. Hamını, bütün musiqiçiləri salamlayıram. Gözlerim her akşam axtarır seni, yüreğim yollardan qayıtmır eve, sensiz dalgalarda tanımır beni, neyleyim yüreğim hiç yatmır eve. Payız geldi, uçtu gitti kuşlar, sen de gittin, ah yağdı yağışlar. Payız geldi, uçtu gitti kuşlar, sen de gittin, ah yağdı yağışlar. Payız geldi, garip oldu deniz, bu denizin gözü yaşlı sensiz. Bu denizin gözü yaşlı sensiz. Bu havanı okuyorum ben. Vallahi sizin için çok darıkmışım. Başka ne gelir ki ahı elimle. Payız geldi, uçtu gitti kuşlar, sen de gittin, bak yağdı yağışlar. Payız geldi, uçtu gitti kuşlar, sen de gittin, bak yağdı yağışlar. Payız geldi, garip oldu deniz, bu denizin gözü yaşlı sensiz. Bu denizin gözü yaşlı sensiz. Na başı yolaçke, veçirim çimino, volşevnim fanarom, svetit sakno. I každi veçir mne radoz darice, kogda milikaj dnjom milij siluet. Nek ni smogli ugovorit mnja, побыть вдали от этого огня. Ведь не смогли уговорить меня побыть вдали от этого огня. Я не веду обидам горький счет, я жду тебя, как парус ветра ждет. Я жду тебя, как парус ветра ждет. Payız geldi, uçtu gitti kuşlar, sen de gittin, bak yağdı yağışlar. Payız geldi, garip oldu deniz, bu denizin gözü yaşlı sensiz. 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 Hüseyin Bakılı. Teşekkürler. Alkışlarımıza göre çok, çok sağ olun. İştirak edildiğinize göre. Var olun. Ben çık edebilirim. Yok. Aziz konaklar, aziz dostlar. Çok teessüf ki artık konsertimiz geldiğinizi geçti. Biraz tez olsa da ama mecburum. Konsertimizin 6. manasını ifade edeceğim. Спасибо, что пришли еще раз.
ve Sadık kardeşimin çok büyük istedadı olduğunu hamımız bilirik. Hem yazdığı sözler, hem meyhanalar, hem musiqiler bu yani büyük bir istedad sahibinin olduğunu gösterir. Ona göre de hindi okuyacağımız mahnı bir daha Sadık kardeşimizin hem bestelediği hem sözleri çok güzel bir mahnıdır. Yəqin ki özünüz de eşitmişsiniz. Şimdi şahit olacağız. Allah rahmet eylesin. Nizami Rəmzinin musiqisindən söz bəstədiyimiz. Qarabağ Azərbaycandır. Qarabağ ruhuma verirsen qida Düşmənə birlikdə deyək əlvida Biz sizi qovuruq iti qovan kimi Qarabağ bizindir və salam nida Biz sizi qovuruq iti qovan kimi Qarabağ bizindir və salam nida Hər bir əskər deyir vətən sağ olsun Vətən sağ olsun, vətən sağ olsun Ağ etdiz üzümüzü, üzümüz ağ olsun Üzümüz ağ olsun, üzümüz ağ olsun Спасибо, что пришли. Спасибо. Хорошо. Сау.